İnsan sözden evvel odu keşfetti. Oddan evvel hareketi. Hareketin sırrı ritim, ritmin sırrı reks oldu. Sözden evvel reksin dilini tapdı. Kaynadı, karıştı, kovdu, kaçtı, tapdı, yarattı. İnsanın ilk ünsiyeti reksin dili oldu. Tikanlı dünyanın bağlı. Daima yeniliğe can atan beşer övladının sözden evvel ilk keşfi olan reks de nihayette sənət zirvesine gelip çıktı. Sənətkarlık büyüdükçe sənət de inkişaf etti. İncəsənəti olan sadə bir uşaq həvəsi onun sənət yolunun başlanğıcı oldu. Sən demə bu başlanğıc onu dahilik zirvəsinə aparacaqdı. Rəqs dahisi Azərbaycanı şəhər bə şəhər, kənd bə kənd gəzib, məclislərdə rəqs edənlərin oyun tərzini, bütün kaloriti, xırdalıqları ilə yaddaşına yazaraq, quruluş verdiyi rəqslərə əlavə edəcəkdi. Azərbaycanın xalq rəqslərinin zərgəri, meymarı, görkəmli baletmeyster, xalq artisti Əli Baba Abdullayev. Atam işdəki hirs və əsəbini evdəkilərə bildirməzdi. Qapıdan içəri girdi, hamı ilə xoş üzlə, xoş rəftarla danışardı. Qışın sərt rüzgarında 1915-ci il yanvarın 18-də dünyaya gəldi. Təsadüfdənmi ya olacaqdanmı? Şəxsi tərcümi hal sənədində 1915-ci ilin 23 mart tarixi yazıldı. Bəlkə də bu yanlış tarix onun həyatına daimi bahar oyanışı, bahar tərəvəti gətirdi. Çılğınlığı da elə yaza bənzəyirdi. Uşaq vaxtlarından muğamlarımıza, rəqsə, musiqiyə böyük maraq göstərirdi. İncəsənətə olan böyük marağı Əli Baba Abdullayevi Əbilov adına kluba gətirdi. O, burada rəqs həvəskarları üçün yaradılan kiçik kollektivdə xalq rəqslərini ifa edirdi. İfaçı seçimi üçün bura gələn Üzeyir Hacıbəyevi onun oynadığı şalaxo rəqsi elə cəlb edir ki, dahi bəstəkar gənc Əli Babanı 1936-cı ildə yeni yaratdığı mahnı və rəqs ansambluna dəvət edir. Üzeyir Bey
bəy gənc Əli babanın peşəkarlığını çox sevirdi. Çünki Əli baba təkcə rəqs sənətinin fədaisi deyildi. Məlahətli səsi ilə rəqs etdiyi mahnıları böyük məharətlə ifa edirdi. Xüsusən də atasından eşitdiyi xalq mahnılarını. Əli babanın gözəl səsi, avazı var idi. Bu da onun atası Abdullah kişidən keçmişdi. Mən gəzirəm çəmənləri, dərəm əsirli günləri. Mən gəzirəm çəmənləri, dərəm əsirli günləri. Çəmənlə gül bahanədir, gəzirəm bazı dilbəri. Ah, sevrem mazlı dilberi. Nailə Mirməmmədli Əli baba Abdullayevin qardaşı qızı. İlk dəfə əmisi onun əlindən tutub musiqi məktəbinə aparmışdı. Bilirsiniz, mənim həm musiqiyə, həm dinə olan həvəsim doğulduğum ailədən irəli gəlib. Babam Təzəpirdə axund olub, həm də roza oxuyub, həm özündən mərsiyələr yazıb, xüsusilə Racinin qəsidələrinə. Və bütün bunlar o ailəyə dinə daha çox bağlılığı əlbəttə elə bir kök salıb. Əmimdə də, deməli, səsində elə bir dəmir var idi. Yəni, bu səsin effektində, tembrində deyilir ki, belə bir dəmir vardı. Onun o cingiltisi neçə nəfərin içərisində oxusa da, bu səs mütləq özünü cəlb eləyir. Əmim uşaq yaşlarından atamın da, əmimin də dediklərinə görə musiqiyə ki, çox həvəsləri olub, uşaq yaşlarından həm də rəqsə böyük həvəsi olub. Əmim eşitdiyi mərsiyələri, bildiyi mərsiyələri sonradan öz sənəti ilə necə bağlayıb çatdırdığını, bizlərə çatdırdığını mən sizə açıqlamaq istərdim. Deməli, Əminin elə rəqsləri var ki, onların musiqisi babanın yazdığı mərsiyələrdir. Həmin o mərsiyələri Hacıbaba adında xarmeyster olub filarmoniyada. Mən onu çox yaxşı yadımdadır. Çox istedadlı bir insan idi. Xarmeyster dirijor idi. Onun düzəlişi ilə bu mərsiyələr sonradan rəqs musiqisinə çevrildi. Mən gəzirəm çəmənləri, dərəm əsirli günləri. Mən gəzirəm çəmənləri, dərəm əsirli günləri. Çəmənlə gül... Abdullah kişinin mərsiyələri Bakı əhli arasında çox məşhur idi. Bu məşhurluğu onu dahi Üzeyir Hacıbəyevlə da tanış etmişdi. Bəstəkar dünya şöhrətli Leyli və Məcnun operasını yazarkən, bir neçə yerdə hətta Abdullah kişinin mərsiyələrindən də istifadə etmişdi. Ah, elə deyim, sən bir kula manım üçün, qaranladığım ben şəhirdim qanım üçün. Əli baba Abdullayev nə musiqi, nə də rəqs dərsi görmüşdü. O, sənət təhsilini öz ocağından, elindən, obasından almışdı. Saçından dırnağına qədər bu sənətə vurğun idi. Azad Hüseynov deyir ki, mən Əli babanın gözünün qabağında böyümüşəm və indi də onun ən böyük təbliğatçısıyam. Sağ olun. Əli baba müəllim haqqında danışmaq bugün həm xoşdur, həm də çox çətindir.
Mən Əlbaba müəllimi 1962-ci ildə indiki Aşıq Ələsgər adına qulubda gördüm. Əlbaba müəllim, deməli necə Hüzeyir Hacıbəyev bizim musiqimizin banisi olduğu kimi, Əlbaba müəllim də bizim rəqs dünyamızın banisidir. Mən səmimiyyətimlə deyirəm ki, bugün Əlbaba müəllimin rəqsləri olmasaydı, bəlkə də biz başqa rəqslər ifa edirdik. Əlbaba müəllim rəqslərimizin, tüm rəqslərimizin dahisidir. Biz bu günləri nə qursaq, nə yaratsaq, nə işləcək, yenə Əlbaba müəllimin rəqslərinə, Əlbaba müəllimin qurduğu o quruluşlara möhtacıq. Əlbaba müəllimin rəqsləri ölməzdir. Bunun ispat etmək üçün mən onun çox rəqslərini sayacağım. Ancaq bir rəqsini demək istəyirəm, bu gün onun nazələməsi bütün dünyanı gezib. Nazələmə 1942-ci ildə Vətən suitəsinin içində bir duet olub. İlk dəfə də ifaçısı özü ilə Leyla Bədirbəli olub. Əlbaba müəllim olduqca istedadlı idi. Mən oynamaq istəyirəm filmində. Əsərin o vaxt dahi rəqqası Esimbayev, Mahmud Esimbayev məhz Nazərəməni oynamaq istəyib. Ki, mən Nazərəməni oynamaq istəyirəm, o filmdə Nazərəmə geçsin. Və o quruluşu Əlbaba müəllim tezədən verib və öz tərəf müqavilini Əminə xanımla Mahmud Esimbayev o filmə çəkilib oynanıb. Əlbaba müəllim bir Azərbaycan xalq rəqsləri deyil, onun Ərəb suitəsi, onun İran suitəsi. İnanın ki, o ölkələrdə bu rəqsi özləri oynaya bilməzdi. Əlbaba müəllimin bir böyüklüyü də onda idi ki, o rəqsləri bilirsiniz, duyurdu. Onun bahar rəqsi, onun nəlbəki rəqsi, onun çobanlar rəqsi, onun nağralarla rəqsi, saysız, hesabsız rəqsləri olub Əlbaba müəllimin. Əlbaba müəllim bir də bəstəkarlarla işləməyi bacarırdı. Məsələn, onun çox vaxt Cangir Cangirovla işləyib. Əlibaba Abdullayevin baletmeçrişi xalq rəqslərinin inkişafında Respublikanın öz fəaliyyət kollektivlərində böyük rol olmuşdur. Onun rəqs ansamblarında iş üsulu çox maraqlı, gərgin, yaradıcı idi. Rəqslər üzərində yorulmadan həmişə axtarışlar aparır, yeni-yeni variantlar axtarıb tapırdı. Mən şəxsən bir bəstəkar kimi Əlbaba ilə yaradıcı iş yapardığım vaxt həvəslənirdi. O mövzulu rəqslərin quruluşunu çox sevirdi. Rəqslərin mövzusunu mənə danışdığı vaxtı mənim beynimdə gələcək o rəqsin musiqisi səslənirdi. Özü çox gözəl mahnılar oxuyurdu və bu mahnılar qədim bizim Azərbaycan xalq mahnıları idi. O deyirdi ki, mənim atam mahnıları mənim üçün oxuyub və xahiş edirəm bu mahnıların üslubunda, bu mahnıların tempində mənə bu rəqslərə musiqi yazasın. Əlbaba Abdullayev keçirdiyi yorulmaz, qaynar və mənalı həyat yolu xalq rəqslərinin inkişafında fəaliyyət göstərən xadimlər üçün bir nümunə olmalıdır. Əlbaba müəllim bir Azərbaycan rəqsləri deyil, bütün xalqların rəqslərini gözəl bilirdi. Hətta Dağıstanın rəqs ansamblının rəhbəri, o Tanxo İzrailov Əlbaba müəllimi görəndə baş əyib salam verirdi. Çünki bu Əlbaba müəllimdir. Əlbaba müəllimin rəqslərində vətənpərvərlik var. Əlbaba müəllimin rəqslərində Azərbaycan qadınının gözəlliyi var, ətri var. Kişi rəqslərində o kişilərin qaməti var, qururu var. Yəni, onun elə hərəkət verir o ki, yəni, istər-istəməz adam özünü itirir. Bu hərəkət haradan çıxdı? Bu hərəkəti Əlbaba müəllim necə tapdır? Baxmayaraq ki, Əlbaba müəllim rəqs məktəbini bitirməmişdir. Ona ilahi
vermişti bu senatı ona. Xalq oyunlarını adilikdən çıxararaq uca bir zirviyə, rəqs sənəti zirvəsinə çatdırdı. Azərbaycan rəqs mədəniyyətinə yeni bir tarix yazdı. Ev şəraitimiz darısqal idi. Olur ki, atam axşamlar konsertdən sonra, 11-dən sonra gəlirdi evə. Bir balaca dincəlib başlayırdı işləməyə. Hamı yatandan sonra işıqlar sönürdü. Atam otururdu şam işığı ilə səhərə qədər işləyirdi ki, səhər hazır formada işə geçsin. O bütün fikirləşdiyi, o qurduğu rəqsləri albomda eskiz şəklində çəkirdi. Nəsil yaxşı tanıyır. Adı rəqs sənəti tarixinə qızıl hərflərlə yazılıb. Əli Baba Abdullayevin yüzlərlə tələbəsi, 200-dən çox quruluş verdiyi rəqsləri var. Bu istedadlı tələbələr Azərbaycanın fəxri adlarını daşıyan sənətkarlardır. Qorxmaz Qurbanov. Onunla uzun illər bir səhnəni paylaşan tələbəsi və həmkarı. Bəli. Bu da bizim filarmoniyamız. Allah Əli Baba müəllimi qəni-qəni rəhmət eləsin. O həmişə bizim xətrimizi çox istəyirdi, bizi sevərdi. Və bizə həmişə gözəl-gözəl tövsiyələr verərdi. Mən görünəcə xoşbaxt rəqqasam ki, Azərbaycanın dahir rəqqası, baletmestri Əli Baba müəllimlə birlikdə işləmişik. O, həmişə fikirli gəzərdi. Uzun incə barmaqlarını saçlarına çəkib, fikirləşərdi. Əlin cibinə atıb, oradan bir kazbek çıxardıb, yandırardı. Və başını aşağı salıb, əgilib belə, Yenə nəsə haqqında fikirləşir. Biz deyirdik görək ki, bu dahi insan görürsən, daha nə haqqında fikirləşir, daha nə qurmaq istəyir. Deyərdi, mənim rəqslərim dünyada həmişə gözəl yerlər tutub tutacaq da. Onun rəqsləri 1957-ci ildə neçə qızıl medallara layiq görülmüşdür. Və onun gözəl rəqqaslarından, laureatlarından Ramiz Məmmədov, Əhməd Ağa Məmmədov, Maxay İzrail kimi sənətkarlar vardı. Biz onlarla bir yerdə işləyirdik, sevinirdik və özümüzü xoşbaxt hiss edirdik. Əli Baba müəllim hər gün meşq eləyəndə heç vaxt o yorulmuş sözünü deməzdi. Və bizə deyərdi ki, uşaqlar, sağ olun, gedin. Biz axşam saat 6-da kim gələ bilər? Yerində dilinin altında muzuldayanda deyək ki, bu kişi deyərsən bizim axırımıza çıxacaq. Biz cavanlar da dedik ki, biz gələ bilərik. Əlimizi qaldırıb dedik ki, biz gələ bilərik. Sevinib deyirdi ki, Yaxşı, onda axşam saat 6-da kim gələ bilir, gəlsin.
Biz altıda gelirdik, kendi saat altıdan ona göre məşq eləyirdik. Birden deyirdik, avtobus neçəyəcən işləyir? Uşaqlar gülüb deyirdiler ki, səhərəcən işləyir. O neftçilər haqqında neftçi suitəsini qurub, necə o dənizin dalğasını göstərmişdi, necə neft vurğularının bir-birinlə çalışması, zəngildəməsi, hamısı bu neftçilər suitəsində o vermişdi. Baba müəllimin yeri görükür. Çünki bəzi rəqqasların adını çəkmək istəmirəm, balletmeyslə adını çəkmək istəmirəm. Onun rəqslərini qururlar və deyirlər ki, biz qurmuşuq. Mən də xahiş eləm onlardan ki, o Əlbaba müəllimin rəqslərini öz adlarına yazmasınlar. O, istedadı zərgər dəqiqliyi ilə duyur, görür və seçirdi. Bacarığı olanı daima diqqətində saxlayıb qayğı göstərir, bir ələ aparır, inkişaf etdirirdi. Hər bir istedadlı tələbəsi ilə fəxr edirdi Əlibaba Abdullayev. O, böyük insan, əsl pedagog idi. Xanlar Bəşirov, peşəkar rəqqas, Əlibaba sənətinin vurğunu. Dünya xoreografiyası tarixində mən Əlibaba müəllimi fenomen sənətkar sayıram. Onun bizim milli rəqslərimizə quruluş verdiyi 200-dən artıq rəqslərində bizim milli köklərimiz, bizim milli dəyərlərimiz, dədə-babamız öz əksini tapır. Bütün mövzularda rəqslər qurub Əlibaba müəllim. Hər mövzuya müraciət eləyib. O zamanlar xoreografiya sahəsində çox az məlumat var idi. Televiziya yox idi, o qədər qastrol səfərləri yox idi ki, oradan bəhrələnə bilsin Əlibaba müəllim. Ona görə o kənd-bəkənd, oba-oba gəzərək folkloru toplayırdı, hərəkətləri toplayırdı, uşaqdan, yaşlıdan hərəkət örgənirdi, el məclis şənliklərində iştirak eləyirdi və oradan bəhrələnirdi. Ondan qabaq isə Əlibaba müəllim bildiyimiz kimi gözəl rəqqas olmuşdu. Hətta Leyla xanım onun Leyla Bədirbəyli tərəf müqabil olanda onu qartal adlandırmışdı. Əlibabanın yoxluğu bizim bir anlıq yadımızdan çıxır. Çünki Əlibabanın varlığı onun qoyub getdiyi bu gözəl sənətkarlardır. Bu gözəl oğlanlar, bu gözəl qızlardır. Mən onların hər birinin ifasında Əlibabanın hərəkətlərini, Əlibabanın rəqsi olan məhəbbətini, Əlibabanın o çılğın, o qartal kimi səhnədə uçmasını görürəm. Və mən qəlbimdə mənim çox gözəl duyğular baş qaldırır ki, nə yaxşı ki bizim xalqın gözəl oğlanları, qızları var və nə yaxşı ki onlar Əlibaba sənətinin belə gözəl davamçılarıdır. Həqiqətən Azərbaycan milli rəqsinin yaranışı, tamamlanması və xalqa tam mənasında təqdim olunmasında Əlibabanın böyük zəhməti olur. Əlibaba uzun illər neçə-neçə nəslin yetişməsində böyük fəaliyyət göstərir. Mən fikir verirdim, oğlanların hamısı elə bil Əlibaba kimi oynayırdı. İnanırsınız,
El baba kimi uçurlar, el baba kimi parmaklarının üstünde serbest gezirler. Bütün bu sevinç beni çok dikkate getirir. Aynı zamanda ben fəxr edirəm ki, Azerbaycan halkı öz gözəl mədəniyyətini, öz sənətini yaşada bilir. Onun 200'den artıq quruluş verdiği rəqslərdə bizim milli dəyərlərə, ümumiyyətlə xalqımıza ait hər mövzu öz əksini tapırdı. Misal üçün, Zorxanada bizim dədə-babalarımızın Əlbəyaxa döyüşünə, qılınc döyüşünə, onlar necə o ağır yükləri, topuzları qaldırarkən, cürbəcür o hərəkətlər, idman hərəkətləri eləyərkən öz əzələlərini, öz bədənlərini ağır döyüşlərə hazırlayırdılar. Bahar fəslinə aid bahar rəqsi, harda ki, o bütün o baharın gözəlliklərini istəyirdi orada təsvir eləsin. O qızların oynadığı zaman o göstərdiyi cizgilərdə, o hərəkətlərdə, gül dərməyində, gülləri o gül falı etməkdə, göz bağlıcı oynamaqda. 1982-ci ildə Dövlət Rəqs Ansamblı Türkiyə gedərkən Əlbaba müəllimin qurduğu bahar rəqsini ifa elədi. Və o ifa, o rəqs o qədər maraqla qarşılandı ki orada. Rəqs gedə-gedə mən görməmişdim ki, rəqs 5 dəfə alqışlansın. Əvvəlindən axırına kimi rəqs bir neçə dəfə alqışlandı. Axırda qızlar hamısı yığılır bir yerə və o çiçəyin açılmasını o qədər gözəl təsvir edirlər ki, o rəqs tamamlana-tamamlana gürültülü alqışlarla tamaşaçı alqışlayır qızları. Rəmzi olan o dostluq süitasında o hansı ki heç bir xalq mən görməmişəm ki SSRİ vaxtı hansısa bir ölkə dostluq süitası qursun və bütün oradakı millətləri SSRİ-də yaşayan millətləri orada nümayiş elətdirsin. Gənclik rəqsində SSRİ vaxtı bəyi təqdim eləmək səhnədə çox böyük məsuliyyət idi. Və onun ilk quruluşunda bəy tək çıxırdı səhnəyə. Tək çıxırdı, o bəyin qamətini göstərirdi, oynayırdı, çox o bəyə məxsus olan hərəkətlərlə və axırda bütün o ətrafında olan gəncləri qaldırırdı, onlarla qol boyun olurdu və axıra kimi bir yerdə rəqs tamamlanırdı.
Ondan sonra bir nesil keçəndən sonra o bəyə görə yaqın nəsə ona təziklər olub. Onu mən dəqiq deyə bilmərəm, amma o görüntülərdə görünür ki, o tək bəy çıxmağın o əvəz eləyir sağdışla, solduşla ki, və orada onu göstərmək istəyir ki, güya ki, bu toyda olan bəylərdəndir. Amma o bəyin rəqsinə baxanda, qamətinə baxanda, müdrikliyinə baxanda, o heç o cavan bəyin müdrikliyinə və o qamətinə bənziyən bəylərdən deyil. Çox belə mövzularda həm bizim o çobanların oyunlarını əks elətdirən gözəl onun rəqsi var idi. Döyüşçü rəmzi olan o Qazaxı rəqsində o döyüşçü cəngavər mövzusu da öz əksini tapırdı. Və qaytağı rəqsində əsasən də o iqidlərin qaytağı rəqsində bizim o iqidlər, qəhrəmanlar, o varlıq, kişi rəmzi öz əksini tapırdı. Həmişə həqiqəti deyər, həqiqət axtarardı, acı olsa belə. Halallığı qoruyar, nahaqdan və haramdan uzaq olardı. Övladlarına da miras qoyub getdiyi elə bu fikir idi. Çox sadiq idi, həm sənətinə, həm də ailəsinə qəribə bir bağlılığı var idi. Xanımı Məsturəni ilk tanış olduqları günün heyranlığı ilə, əvvəlki məhəbbətlə sevirdi. 1935-ci ildə atam işdən asuda vaxtlarında Avilov klubuna, rəqs kollektivinə yazılır. Həmin o dövrdə anam da Əli Bayramov klubunda kamança çalmağa gedirdi. Atam Əli Bayramov klubuna gedəndə anamla rastlaşır, bunlar görüşürlər, bir-birlərini sevirlər. Bir xeyli üstündən keçəndən sonra atam elçilərin göndərir anamgilin evlərinə. Nənəm bilib ki, atam rəqqasdır, atamın elçilərinə rədd cavabı vermişdi. O vaxtı ki, anamı vermirdilər atama, o atam gecələr konsertdən sonra kamançın tarla gəlirdi, onun pəncərəsinin qabağından keçirdi, oxuya-oxuya. Keçirdi yuxarı, qayıdırdı geri. Nənəm ayılırdı, deyirdi ki, bu məcnun deyir, kimdir, deyir. Gecələri qoymur bizi yatmağa. Bu işə axırı qohumlar qarışandan sonra nənəm razılığım verir. 1938-ci ilin 1 yanvarında atam toy eləyir. Belə toy çox təntənəli olur. Həmin indi yaşadığımız küçədə faytonlarla, maşınlarla, o vaxtı maşın da bir o qədər indiki kimi deyildi. O vaxtı deməli, faytonlarla, maşınlarla, musiqi ilə anamı aparır. Anamla atam çox mehriban yaşayıblar. Anam həmişə onu qoruyardı da, o belə incəsənət işçisi kimi onu qoruyardı. Onu belə də ev işi, evdə tutalım, təmir işləri, heç vaxt belə şeyləri atamın öhdəsinə qoymazdı. O, qastrol səfərlərinə gedəndə
anam görsen ki, aboyları dəyişərdi, mebeli yerlerini dəyişərdi, nə bilim, nəsə alardı, nəsə eləyərdi, o təmir işlərini gördürtdürərdi. Ki atam gələndə hazır gəlsin. Bunlar elə ömrlərinin axırına can elə belə çox mehriban yaşayıblar. Bu atamın o eskiz albomları da var. Orada da görsünüz ki hər bir neçə vərəqdən bir anam haqqında nəsə yazır. Anam xəstə olanda, yəni atam Allaha dua eləyir ki, o sağ salamat xəstəxanadan çıxsın. Atam qastrol səfərlərinə gedəndə anamı hərdən görsən ki, özü ilə aparırdı. Uşaqları qoyurdular xalamın yanında, gedirdilər qastrol səfərinə. 1958-ci il Çin Xalq Respublikasının yaranmasının 9-cu il dönümü münasibəti ilə mahnı və rəqs ansamblı Çinə yola düşür. Burada Əli Baba müəllimə Mao Zedong'un bürüncdən hazırlanmış kiçik bir büstünü bağışladılar. Böyük uğurla keçən konsertlərin birində Çin musiqişünası və jurnalisti tərəfindən qəzetlərin birində belə bir məqalə dərc olundu. Azərbaycan millətinin gözəl adət ənənələrini tərənnüm edən rəqsləriniz bizi vale etmişdir. Coşqun kişi rəqsləri qasırğaya bənziyir. Rəqqaslar məharətlə qaytağı, çobanlar rəqslərini ifa etmişdilər. Əksinə, qadın rəqslərinin çoxu incə və süzgündürlər. Nəlbəki, naz eləmə rəqsi, lirik rəqs və başqaları Çin tamaşaçılarının rəğbətini qazanmışdır. Cao Çfun De, Çin jurnalisti, 22 may 1959-cu il. Atam sənətinə çox bağlı idi, o sənətini sevirdi. Onun demək olar ki, başqa fikri olmazdı, ancaq fikri elə öz sənətində idi. Bu evdə az tapılırdı. O rəqsi qurub evə gəlmirdi. O rəqsi qururdu. Hər gün konsertdən sonra konsertdə dayanırdı, gözləyirdi pərdə arxasında. Bütün konsertlərdə iştirak eləyirdi. Birinci sıralarda oturanlar həmişə onun səsini eşidirdi. Bizi də aparırdı atam. O vaxtlar konsertlərinə biz həmişə onun səsini eşidirdik. O arxada dayanıb rəqs edənləri o səsi ilə ruhlandırırdı. 1957-ci ildə yeni bir rəqs kollektivi yaratmışdı atam. Orada rəqs kollektivində əsasən fəhlələr idi. Bu neft sayəsindən olan fəhlələr idi. Bunları festivaldan qabaq 57-ci ildə yay vaxtı, əvvəl Ümumtifaq, ondan sonra Ümumdünya festivalı gəlirdi. Bu yay vaxtı 2 ay Zagulbada, pansiyonatda bu uşaqları rəqs etməyi, yeni rəqslər olaraq yeni quruluşlar vermişdi. Səhər saat 7-dən başlayırdı, axşam saat 9-a qədər meşq aparırdı. Hamısı qaralmışdı, atamın səsi batmışdı tam. 1957-ci ildə Ümumtifaq və Ümumdünya festivalından atamın qurduğu rəqslər 8 qızıl medal gətirdi Azərbaycana, 1 gümüş, 3 bürünc medallar gətirmişdi. Ayaqqabı ustası Əli dayı. Əli baba müəllimin yaxın dostu, sirdaşı. Çox vaxt onunla dərdləşərdi. Belə bir söz var deyərlər atalar. Ki, həqiqi kişilər evə dərd qəm aparmaz.
Əlbaba mənimlə söhbət gedir, ruhu şad olmuş, məni işə götürdü filarmoniya 1960-cı ildə. Həməşə onu gəlib mənim yanımda oturanda, inanın, dərdini açan adam deyildi, amma elə fikirli olur da həməşə. Bunun da səbəbi vardı, inanın. Bəzi o görə böyük sənətkarımız, Əlbaba Abdullayev kimi sənətkarı o vaxtı qısınırdılar. Əlbaba müəllim kimi folklorumuzu bilən, Azərbaycan rəqsinə ömrünü həsirləyən bir adamı qoyub, qıraqdan adamlar çağırırdılar, yəni baletmeysterlər. Heç yadından çıxmaz, 1974-cü il idi. Əlbaba Abdullayev gəldi, çox belə qəmgin, nə olubdu? Deyir, hələ Azərbaycan Gəncləri qəzetindəki məqaliyə görə mənə çox noxsan tuturlar, hətta mənə millətçi də deyirlər. Həmən qəzet məndədir, fikir verin. 74-cü ildə qədim rəqslərimizi qoruyaq deyə yangı ilə. Mən o fikirlə şərikəm ki, bizim rəngarəng, zəngin rəqslərimizin bəziləri sıradan çıxır. Onların yerinə xalq rəqsi adı altında modernləşdirilmiş eybəcər rəqslər meydana gəlir. Bu dözülməzdir. Belə hallara qarşı ciddi mübarizə aparmağın vaxtı gəlib çatmışdır. Əlbaba müəllim dura-dura, bayaq dediyim kimi, qıraqdan adam çağırırdılar. Familiyalarının bədnam qonşularımız yanını götürən İstepan Papovlar, Arbatovlar kimi adamlar gəlib, burada proqram qururdular. Nəticədə nə oldu? Əlbaba Abdullayevin vaxtında olan, bu girən mahnı rəqs adamında, əgər bu ekrana düşürsə, bunu göstərərdiniz. 59-cu ildə olan mahnı rəqs ansamblı, fikir verin. Muzikçilərdə papaq, xorda deyənlərdə papaq, oynayanlardan papaq başlarında. Gəldi 64-65-ci illər. Həmən ansamblı gör, o gəlmə Arbatovlar, o İstepan Papovlar gör nə günə qoydular mahnı rəqs ansamblını. Soyundurdular başlarını. Büyünləri də bağış düzəcəsiləm, Azərbaycan iyi gəlmir. Əlbaba müəllim kimi folklor bilən yox idi. Hələ bir dəfə söhbətində, bilirsiniz o Kəhməci tükəndə gəlib oturulurlar, çox söhbət edirlər. O cümlədən də rəhmətlik, biraz mən xətirimi istəyirdi, həməcə gəlib oturu söhbət edirdi, heç yadından çıxmaz. Bir dəfə söhbət düşdü, mən biraz həmi rəqs sənətini sevənəm, həm də biraz poeziyanı müəyyən qədər başda nizamı olmaqla. Bir dəfə söhbət düşdü, dedim ki, Əlbaba müəllim, belə bir söhbət var, deyirlər ki, güya Azərbaycanda heç bir şair olmasaydı belə, bizim bayatılarımızla dünyaya çıxmaq olardı. Deyəndə rəhməti Əlbaba müəllim dedi ki, ay Əli, inanın, Azərbaycanda heç bir rəqs növ olmasaydı belə, Naxçıvanın yallıları Şəkinin zorxanası bəs olardı. Bax, bu, o görə Bakılıya adam, Bakıda böyüyən adam bütün əyalətlərin, hamısının folklorunu, ənənəsini bilirdi. Şəkidən bəzənində söhbət edir ki, mən özüm inanın, bir təəccüb qardım ki, Allah, bu hardan gedib bunu öyrənibdir, bu əyyatlar gəzirdi. Bir dəfə köhnə rəqqaslardan biri bana dedi ki, Əlbaba müəllim sənin yanına çox gəlir, Əlbabaya deyilən ki, bəs şey deyici, bizi çox işlədir, Əli. Neyse, söhbət işlədi, deyim Əlbaba müəllim, bağışda bəs uşaqlar deyir ki, bizi çox işlədir. Deyəndə gör bu nə sənətə nətəri bağladam idisə, gör nə dedi. Deyir ki, Əli, iki il fikir verir, məşq eləmək lazımdır ki, iki deyqalıq sənət olsun. İndi büyünlərə Əlbaba Abdullayev kimi baletmeyster, xalqın psixologiyasını, xalqın folklorunu bilən, harada bir adam tapaq? Belə baxıram, görəm yox, o belə bir rus sözü var. Deyir, bütün yazıçılar Gogolun şinelindən çıxmışdı. Belə bir söz var, bütün Azərbaycanda adlı sanlı rəqqaslar, adlı sanlı baletmeysterlər, hamısı Əlbaba müəllimin məktəbidir. Heç yadından çıxmaz burada bir şey də var, onu da göstərim. Gör buna nə boyda haqsızlıq eləmişlər ki, bax burada mənim ekrana düşür, düşmür. Rafiq Əlizov vardı bir, oynayan rəhmətə gedibdi, əməkdar artist idi. Fikir verin, bunu pensiyaya bıraxırdılar, maestro Niyazı da bizim müdürümüz idi. Deməli, Əlbaba müəllim gəlib oturubdu qıraqda, belə. Rafiq Əlizov dedi ki, məni yetişdirən Əlbaba Abdullayevdir, mən xahiş edirəm, o da gəlsin Türkiyə, səhniyə. Çağırdılar onu, gəldi, bilmirəm, düşür düşmür. Görün bu boyda dahi harada oturubdu. Fikir verin.
Bunu da mənimle gösterdi. Elbaba müəllim vəzifədir. Əli canın sağ olsun. Bunlar hamısı keçib gedər. Mənə elə gəlir ki, nə qədər ki Azərbaycanda rəqs sənəti var, Elbaba müəllim yaşayacaq, olacaq. Mən isə ailəm qarışıq ona min dəfələrlə rəhmət diləyirəm. Cənnətli olsun onu görüm. ...1959-cu il, Moskvada Azərbaycan incəsənəti və ədəbiyyatı 10 günlüyü keçirilir. Dekadaya dəvət alan mahnı və rəqs ansamblı, Əli Baba müəllimin quruluş verdiyi nağaraçılar rəqsini ifa edir. İnanılmaz uğur, inanılmaz alqış. Moskva tamaşaçılarının sürəkli alqış sədalarının müşayiəti ilə nağaraçılar rəqsi Böyük Teatrın səhnəsində 2 dəfə ifa olunur. İlk dəfə Qafqazda nağaraçılar rəqsini Əlbaba müəllim qurmuşdu. 59-cu ildə qurduğu dekada üçün nağaraçılar, Şəki və arxası o məhsul rəqsləri hamısı elə o indiki o şoulardan çox-çox maraqlı, çox-çox gözəl təsir bağışlayırdı tamaşaçılara. O zamanda hətta Maysev səhnə arxasına gəldi ki, Igor Maysev, hansı ki dünyanın ən nüfuzlu ansamblarının birinin rəhbəri səhnədə arxasında axtarırdı ki, hanı o Əli Baba və onun 40 quldurları, onlar səhnədə nə oyun çıxartdılar belə, məni oynatdılar yerimdən. Bu dekadada Əli Baba Abdullayevin quruluş verdiyi daha bir rəqs, məhsul rəqsi möhtəşəm uğur qazanır. Ona xahiş edirlər ki, bu səfərlə bağlı Qəmər Almaz Sadə üçün də yadda qalan xüsusi bir rəqs qursun. Əli Baba Abdullayev filarmoniyanın mahnı və rəqs ansamblı ilə opera və balet teatrının rəqs truppasını birləşdirərək məşqlərə başlayır. Solo ifaçı Azərbaycanın ilk balerinası Qəmər Almaz Sadə olur. Məhz dekadadakı bu böyük uğurdan sonra Qəmər xanım Almaz Sadə SSR xalq artisti, Əli Baba Abdullayev isə Azərbaycan SSR-nin xalq artisti adına layiq görülür. Baba müəllimin böyüklüyü ondadır ki, onun tüm qurduğu rəqslər unudulmur. Əlbaba müəllim 3 dəfə qaval rəqsi qurub, tək-tək, sola. Biri də bir-birinə bənzəmir. Müəllim putaforla çox rəqsləri var. Məsəl üçün, bulaq başında səhəncdən istifadə edib.
Rəqsə baxırsan, hələ bizə həqiqətən qızlar bulaq başına gəlir, səhəngi doldururlar, bulaq başından gedirlər, o sevgililərin bir-birinlə görüşməsi. Yəni bunlar Əlbaba müəllimdə bir baletmeyster deyirdi ki, Əlbaba müəllim. Əlbaba müəllim gözəl rejissor idi. Əlbaba müəllim gözəl rəssam idi. Əlbaba müəllim gözəl bəstəkar idi. Çox vaxtı musiqiyə, məsələn, nazarlamanın musiqisi özünündür. Əlbaba müəllim, mən deyərdim ki, yəni rəqs dünyamızın ulamasıdır. Yəni ondan yuxarı yoxdur. O olmasın, bu olsun filmində Əlbaba müəllim quruluş verdiyi hamamın içindəki rəqsdə bizim bir dəqiqənin içində Əlbaba müəllim bizim rəqsin şirinliyini, gözəlliyini, bütün hamamda olan peşə sahiblərini, kisəçini, dəlləyi, qulun sındıranı və orada bir məqam vardır. Belə əllərini qulaqlarına qoyub qulaq asırlar ki, müştəri kimi hansı peşə sahibini çağırır, dəlləyi çağırır, kisəsini çağırır, ya qulun sındıranı çağırır. O xırdalıqlara kimi Əlbaba müəllim göstərmişdi. Atam qastrol səfərlərinə gedəndə həmişə ailə üzvlərinə hədiyyə gətirərdi. Bu hədiyyəni pudrinitsadır, musiqili mürcüdür. Bunu atam anam üçün qastrol səfərindən gətirmişdi. Ancaq anam bu mürcüdən istifadə eləyə bilmədi. Çünki atam fikirləşdi ki, bu rəqs quruluşu üçün yaxşı olar. Bu mürcünü atam aparır neftçi rəqs qrupuna. Orada 1957-ci ildə futbolçular rəqsini qurur. Bu mürcüdən də futbolçu rəqsində istifadə edir. Məzəli və çox dinamik olan bu rəqs SSR-nin bir çox şəhərlərində böyük maraqla qarşılanırdı. Məşhur rus jurnalisti Nevedov 1963-cü ildə bu rəqs barədə belə yazırdı. Baletmeyster ənənəçilik konsert üslubunu aradan qaldıranda gözlənilməz yeni maraqlı tapıntı əldə etmişdir. Budur, səhnədə qız dostlarını mahnı ilə valeh edir. Aşıq olmuş gənc isə ona kiçik bir musiqili mücrü hədiyə edir. Qız hədiyyənin qapağını qaldırır və məlum futbol marşının sədası ətrafa yayılır. Həmin an səhnədə böyük maraq və yumorla hazırlanmış futbol yarışı başlanır. Bu səhnədə sərbəst üslubda hazırlanmış nömrələr ansamblin bütün proqramına xas olan xarakterik xüsusiyyətlərdir. 24 oktyabr 1963-cü il, Nevedov. Ümumiyyətlə, atam hər bir əşyada, hər bir həyatın görsən ki, görüntüsündə onu tamam başqa cür görürdü. Onu rəqs gözü ilə baxırdı. Həmin temaya aid bir şeydir. Bizim evdə reproduksiya vardı. Vasili Pirovun Ovçular adlı bir əsəri var. Deməli, bu əsər, atam əsərə baxıb, fikirləşdi ki, bu yaxşı bir bundan rəqs çıxar. Elə ki, pərdə açılırdı, orada üç ovçı necə şəkildə çəkilib, elə formada geyinmiş, of çantası ilə, tüfənglə, bax, belə formada oturub rəqqaslar, oturub yerdə üç rəqqas. Deməli, pərdə açılan kimi bu şəkilə böyük alqışlar gedirdi.
1959-cu il. Naxçıvanda Araz mahnı və rəqs ansamblı yaradılır. 1960-cı ildə Əlibaba Abdullayevi Naxçıvana dəvət edirlər. Yeni yaranan ansamblda rəqslərə quruluş vermək üçün. Abdullah Babayev, müğənni. Naxçıvanda Əlibaba müəllimlə çiyin-çiyinə çalışıb. Mən 1959-cu ildi Naxçıvanda Mədəniyyət Nazirliyi tərəfindən deməli mahnı rəqs ansamblı yaradıldı. O vaxtı bizə demək Naxçıvanda ansambla rəqs quran lazımdı. Direktor məni çağırdı içəri, dedi ki, Bakıdan baletmistir gəlib. Əlibaba müəllim ilə bizim dostluğumuz, yoldaşlığımız, işimiz o vaxtdan başladı. Əlibaba müəllim Naxçıvanda elə bir iş gördü ki, o iş heç vədə heç kimin yanından çıxmaz. O, heç bir savatı olmayan, rəqsdən heç xəbəri olmayan qızlar, oğlanlar yığdı, o, onlara rəqs öyrədirdi. Rəqsə bir nəfər lal qız gəlmişdi. Həmi lalıdır, həmi karıdır. Heç bir şey də eşitmirdi, lal karıdır. O, barmaqları ilə o lalı elə rəqs, ona iki tənə rəqs qurmuşdu. O qız oynuyordu, qaval rəqsi qurdu ona, qavalla. Qız kar, lal, həmən qavalı özü çalırdı, o ritmləndə oynuyordu. Bax, Əlibaba müəllimdə belə elmi vardı. Xan kəndində mən Hüseyn Cavidin Şeyxsanan operasından Kör Ələbin mahnısını mən açılışa çıxanda onunla çıxırdım. O mahnıyla çıxırdım. Demək, Əlibaba müəllim də bu arxadan durub mənim oxuduğum mahnıya qulaq asır. Mən də o mahnını, səsim vardı da, mən o mahnını yaxşı oxuyurdum. Oxudum, qutardım, nəyəsə, konsertdən sonra mənə çağırdı yanına. Dedi ki, o Kör Ələbin mahnısını sən çox gözəl oxuyursan. Ancaq bir şey deyim, sən özün kimin səhniyə kör kimin gəlmə. Sən yaxşı müğənnisən, sən gəlmə. Ona bir rəqs quracı. Bu elə bir obraz yaratdı ki, mən oxuyuram, bu oynuyur. Nəsə, bunu hazırladı. Hazırladı, axşam konsert. Mən başladım oxumağa. Mən başladım oxumağa. Bu, mən bir də baxdım ki, zalda ham ağlayır. Mən özüm də ağladım. Döndüm, səhnənin arxasında belə əlini yapışmışdı, pərdənin belə ətrafında belə durmuşdu, özü də ağlayır. O, bax, onun sənəti, onun elmi, onun dünya görüşü, onun zəkası mən inanmıram ki, ikinci bir adamda ola. O möcüzə, onun sənəti möcüzə idi. Dahilərin nəinki adları, yaratdıqları tarixə düşür. Hətta onların məzəli söhbətləri, zarafatları da yaddaşlarda silinməz izlər qoyur. Məhz belə bir günün xatirəsi xəstəxana ilə bağlıdır.
Günlərin bir günü atam xəstəxanaya düşür. Təsadüfən o vaxtlar Cangir Cangirov da həmin xəstəxanada, həmin adileniyədə yatmış olur. Bunlar ikisi də belə siqaret, papirot çəkənlər idi. Həkim də bunlara qadağan qoyur ki, sizə qəti surətdə olmaz. Papiros, siqaret belə çəkmək olmaz. Ona görə yarı zarafat, yarı gerçək bunlar otururlar, fikirləşirlər ki, nə tər eləsinlər ki, bu da siqareti papirosu ata bilsinlər. Bir dənə atam götürür belə müqavilə forması yazır. O müqavilənin mətni belə idi. Müqavilə. Biz aşağıda imza edənlər. Cahangir Şirgeşdoğlu Cahangirov və Əlibaba Abdullaoğlu Abdullayev bu müqaviləni bağladıq və qarşılıqlı öhdəmizə götürürük ki, qeyd olunan tarixdən başlayaraq papiros çəkməkdən imtina edirik. Əgər ki, hansımızdan birimiz müqavilənin şərtlərini pozarsa, dərhal aşağıda qeyd olunan şərtlərlə cəzalandırılacaq. Birinci, müqavilənin şərtlərini pozan şəxs kollektivlə birgə nahar etmək hüququnu itirir. İkinci, xəstə yanına görüşə gələn və ərzaq gətirənlərin, xüsusilə papiros, siqaret, bütün ərzağı müsadirə edilir. Üçüncü, müqavilə şərtlərini pozan şəxsin bütün müsadirə edilən ərzağı qalib gələnə verilir. Dördüncü, müqavilənin şərtlərini pozan bütün üçüncü mərtəbənin lazım gələrsə, dördüncü mərtəbənin də xəstələri tərəfindən cəzalandırılır. İmzalar: Cahangirov Cahangir, Abdullayev Əlibaba. Üç nəfərdən ibarət komissiya təyin edilsin. Sədr: Niyazi, üzvlər Möhsün Sənani və Şərifzadə. Komissiyanın sədri tərəfindən adını bildirmədən müşahidəçi təyin edilsin. Hər tərəfli insan idi. Opera və balet teatrında tamaşaya qoyulan Aşıq Qərib və Daisi operalarının rəqs quruluşu da Əlibaba Abdullayeva məxsusdur. Azərbaycan Dövlət Musiqili Komediya Teatrında tamaşaya qoyulan Durna, Qızıl Gül, Keto və Kate, Arşın Malalan, Ulduz tamaşalarının həm rəqs quruluşlarını vermiş, həm də aktyor kimi baş rolların ifaçısı olmuşdur. Onun kino yaradıcılığı da maraqlıdır. Bugün də sevə-sevə baxdığımız Azərbaycan kinosu inciləri sırasında olan neçə-neçə filmlərin rəqs quruluşu məhz Əlibaba Abdullayeva aiddir. Arşın Malalan, Olmasın Bu Olsun, Görüş, Ulduz, Fətəli Xan, Dəli Kür, Əhməd Hardadı və s. və ilaxır. Elxan Qasımov, Əhməd Hardadı filmində baş rolun ifaçısı. Azərbaycan incə sənətinin dahi nümayəndələri olub. Banilər olub. Musiqidə Üzeyir Hacıbəyov, dirijorluq sənətinin banisi Müslüm Maqamayev, ən yüksək zirvələrə qaldıran Niyazi, yəni ilk dəfə maestro adını alan Niyazi, mən deyərdim ki, Azərbaycan profesional rəqs sənətinin banisi və maestrosu Əlibaba Abdullayevdir. Azərbaycan kinosunda Əlibaba Abdullayevin xidmətləri əvəzsizdir. Çünki Azərbaycan kinosunun yarandığından biraz sonra, biraz ikinci dövründə, yəni Arşın Malalan filminin çəkilişi dövründə və ondan sonra gələn demək olar ki, bütün filmlərin rəqslərinin quruluşunu Əlibaba Abdullayev verib. Birdən xoşbəxtliklə nəsib oldu ki, bir neçə il keçəndən sonra mən Əhməd Hardadı filminə çəkilişinə dəvət aldım və həmin filmin çəkilişi başlayanda öyrəndim və bildim ki, Əlibaba Abdullayev həmin filmin rəqslərin quruluşlarını verəcək.
Əlibaba Abdullayev böyük sənətkar olmaqla yanaşı, həm də çox təvazikar insandır. Yəni ona görə də onun öz görüntüləri, özünün yəni həyatdakı kadrları çox azdır, demək olar ki, yox dərəcəsindədir. Amma Əhməd Hardadır filminə, əziz tamaşaçılar, diqqətlə fikir versəz, Yaşıl teatrda olan bir səhnədə, ümumi planda onun balaca bir görüntüsü var. Əlibaba Abdullayev kimi çox şux, gözəl, saçları artıq çallaşmış və yerişi bir məğrur bir yerişi olan bir Əlibaba Abdullayev var. Əlibaba Abdullayevin ən gözəl ustalıqlarının biri də gözəl fantaziyası olmağı, gözəl sənətçi olmağı Əhməd Hardadır filminin final səhnəsinin çəkilişlərində oldu. Bilirsiniz, kino ayrı-ayrı vaxtlar çəkilir. Əvvəlin, axırın, ortasını çəkirlər. Amma elə oldu ki, uzun müddət çəkilişdən sonra Gürcü aktrisası Ceyranı İvelyan Nana Patsuaşvili çəkilişə gələndə artıq o ana idi. Yəni, onun hamilə vəziyyəti bilinirdi. Çıxış yolu axtarmaq üçün rəqsdə dəyişiklər elədi Əlibaba müəllim. Yəni, xatırlayırsınızsə, mən onunla rəqs eləyəndə ön planda olmalıydıq. Amma arxa plana da qoymaq olmur tam, çünki əsərin qəhrəmanlarıyıq, bizim üzərimizdə rəqs qurulub. Ona görə də orada biz ikimiz ortada ətrafımıza rəqslər elədi ki, həmin o planlar kino dilində desək, artıq iri planlara keçdi, qrupnu planlara. Yəni, bağladı o səhnəni və Adil Məllim dedi, qadam, sənin belə şeylərin də vardı, sənin elər qadam, rejissorluğun da var. Mən sözümü istəyirəm, yekunlaşdıram ki, Əlibaba Abdullayev səhnədə necə məğrur, necə solist olmuşsa, balet sənətində də, yəni quruluşçu kimində solist oldu. Həyatda da lideridir, çünki onun yaratdığı kollektivlər, onun yaratdığı əsərlər ona bir heykəldir, ona bir yadigardır. Edirdisə, təmənnasız edirdi. Yuxsuz gecələrinin hesabına ərsiyə gətirdiyi rəqsləri belə kimlərəsə hədiyə etməkdə təmənna güdmürdü. Onun bu xeyrxahlığından istifadə edənlər də az deyildi. Hətta Əlibaba Abdullayevin yaratdığı və yüksək profesionallıqla quruluş verdiyi bir çox rəqslərini mənimsəyib, utanmadan öz adına çıxaranlar da olurdu. Qəribədir ki, onun quruluş verdiyi məşhur rəqslər hər zaman kimlər tərəfindənsə mənimsənilib, mənimsənilir. Çox sonralar, hətta indilərdə də mən hərdən eşidəndə ki, həmin rəqs quruluşlar kimindirsə, kiminsə adı ilə bağlananda özüm təəccüb edirəm ki, axı bu anlaşılmamazlıq aşkarlanmalıdır. Çünki babanın mərsiyələrinin musiqilərinə uyğun düzələn rəqs elementlərini məhz əmim eləyib. Yəni, o vaxtlar əmimin 15-ci təvəllüddür, 1915-ci ildəndir. Yəni, o devirdə böyüdüyünə görə, o mərsiyələri qavradığına görə eşitdi. Bütün bunlardan irəli gəlir ki, onun sonraki rəqsləri həmin musiqilər əsasında qurulub. Bunu heç kim öz adına yaza da bilməzdi. Onun yaratdığı əsərlər bugün də səhnədədir. Onun tərbiyə elədiyi sənətçilər bugün də səhnədədir. O, bugün həyatda yoxdur. Mən qeyd eləmək istəyirəm ki, hər bir yaradıcı insan
öz ömrünü yarattığına göre uzadabilir. Çok tevazukar bir insan olduğuna göre bu insan öz yarattığında çok vakit imzasını da koymayıp. Çok isterdim ki onun koyup gittiği eserler məhz onun adıyla bağlı olsun. Yani bundan istifade etmek hiç cür yaraşan bir iş değil. Onun yarattığı Nelbeki rəqsidir, onun yarattığı naz eləmə rəqsləridir. Bugün de her mecliste, her toyda, her şenlikte ifa olunur. Ve çok isterdim ki hamı bilsin, ilk Azerbaycan xoreografı, ilk rəqqas, ilk baletmeister, ilk Azerbaycan eseri xalq artısına rəqqas kimi layık görülən məhz Əlbaba Abdullayevdir. Atam həqiqətən sənətinin fədaisiydi. Onu sənəti yaşadırdı. İş yeri onun üçün bir məbədgah idi. Atam sənətinə səcdə edirdi. Amma təəssüf ki, illərlə canını qoyduğu bu sənətin acılı günləri daha çox olurdu. Elə bil ki, o kiməsə mane olurdu. Və mən deyərdim ki, atamı məhz elə istidadına görə qıskanırdılar. Yerli yersiz sıxışdırıb küstürürdülər. Açıq aşkar mane olurdular. Əlbəttə ki, bir üzə verməsə də, bütün bunlar atama pis təsir edirdi. Odur ki, o cəmi 65 yaş yaşadı. Zaman keçir, nesiller değişir. Nesillerle birge zövqlər de değişir. Değişmeyen əsl sənət ve sənətkarlıqdır. Nesiller değişsə de, zövqlər değişsə de, əsl sənətkarın adı zamana, sənətkarlığı isə yaddaşlara yazılır. Peşəkar milli xoreografiya sənətinin yaradıcısı, görkəmli baletmeyster, Azərbaycanın xalq artisti Əlbaba Abdullayevin adı ve sənəti kimi.